Keçək son suallarımız. Dəyərşəklər, cəmi 6 sual qalır burada. Deməli bu belə deyək, yarım bölmədə. Bizə deməli nə verilibdi? Bizə 2 mol barium OH verilibdi. Baxın, mən bunları ayrı-ayrılıqda yazacağam. 1 mol barium OH bu şəkildədir. Deyək ki, 2 mol barium OH verilmişdi, 2 mol barium OH. Eee, bizə nə deyir? Buların üstünə ne alav eləyəcək? Birinci değil. 1 bir mol kupri 4 alav eləyəcək. Tamam, kupri 4 ile bunun reaksiyasına baxaq. Kupri 4 alınacaq kupri OH2, hansı ki bu çöküntüdür. Və e, barium SO4, hansı ki bu da çöküntüdür. Demek ki, kısası bizim 1 e, mol bariumumuz tamamıyla sərf olunub bitdi. 1 mol bariumumuz tamamıyla sərf olunub bitdi. Sonra ikinci mol barium hidroksidimiz, eee, barium OH-mız qalır. Dil üstünə bir də ferm xloridi gəlir. Ferm xloridi bu maddələrin heç birinə reaksiya daxil olmayacaq. Barium OH2 ilə reaksiya daxil olacaq. Barium OH2. Nə gəldi dəyər şərtlər üstünə gəldi ferium xlor 2. Burada da feriumla barium yerini dəyişəyib alınacaq ferium OH2 üstünə gələrən barium xlor 2. Baxın, bu gördüyünüz çöküntüdür, bu sistemdən çıxdı. Deməli, mənim əlimdə qalan barium xloriddir, bir dənə suda həll olan maddə. Deyir, bunun üstünə də 2 mol natrium karbonat gəlin. Dərsçiklər, barium xlor 2 üstünə gəlirəm natrium 2 CO3. Burda nə alınacaq? Alınacaq barium CO3, üstünə gəlirəm natrium xlor. Hə, deməli, baxın barium karbonatda bir çöküntüdür. Hə. İndi bizə nə deyir? Deyir ki, hansı ionlar arasında reaksiya gedər? Dəyişənlər hər vaxta siz çöküntü, qaz və ya həm də su alırsızsa, baxın o qazın, suyun və ya həm də çöküntünün tərkibistləri arasında reaksiya gedib-anlamına gələcək. Biz də baxın, kuprumla kuprumOH çöküntüsü var. O kuprumOH-un əmələ gəlməsi üçün də bizə kuprum və OH lazımdır, yəni ikidə göstərildiyi kimi. Həmçində bariumSO4 çöküntüsü var. On dəmərlə gəlməsi üçün barium VO4 lazımdır bizə. Aha, bir də olduğu kimi. Sorum daha s, dəyərli şərikdər, bizdə nə var? Ə, sonuç olaraq bir də ə, var idi Fe(OH)2. Fe(OH)2-nin olması üçün də dəyərli şərikdər Fe-yə və OH-a ehtiyacımız var. Onu yerdə. Həmçinin 4 də olacaq. Sonra bir də ə, hansı çökməyimiz var? Barium karbonat var. Onun da olması üçün bariuma və karbonata ehtiyacımız var. Bu da 6-da göstərilir. 1, 2, 4 və 6 olacaq. Gəlirik 122-ci sualımıza. Dərsəldə bizə 3 mol HCl və 1 mol AgNO3 verilib. Baxım. E, deməli, baxın 3 mol HCl verilsə, deməli HCl bu hissədə olacaq. AgNO3 isə bu hissədə olacaq. 1 moldan söhbət gedir, çünki AgNO3 o daha azdır. Deməli, reaksiyanı yazaq. Argentium NO3 üstünə gəlirəm HCl. Burada alınacaq argentium xloridi çökmücü. Üstünə yərirəm HNO3. Çi, bunu ionlarına parçalasaq, argentium müsbət, üstünə yərirəm NO3 mənfi, üstünə yərirəm H müsbət, üstünə yərirəm xlor mənfi. Alınacaq argentum xlorid. Üstünə yərirəm H müsbət, üstünə yərirəm NO3 mənfi. Baxın. Ə, deməli, bizim 1 cəml mol argentum eh NO3-ümüz var idi. Aha, 1 mol argentum NO3 olduğunu öyrə və həmin 1 mol argentum NO3 da argentum xlorid şəklində çöküb. Baxın, 1 mol argentum argentum xloridin içərisinə girdi və çöktü. Yəni 0-a düşdü. Onda avtomatik bizim dördümüz argentum imiş. Çünki 0-a düşən e, bir dənə maddə 4 göstərilibdi. Aha, əgər o 0-a düşürsə, onun yol yoldaşı da NO3 olacaq. Çünki 1 mol NO3 var idi. Əgər argentum 1 moldan 0-a düşübsə, onunla eyni molda başlayanda avtomatik NO3 olacaq. NO3 mənfi. Sonra fikir verin xlor azalıb, amma H-ın e, dünya qulağına deyil də H-dan bir azalma yoxdur. Amma xlorsa azalıb, özü də 1 mol azalıb. Həmin o 1 mol xlor elə bir şərhdə argentuma çökdü. Amma bizə 3 mol argentum e, hidrogen xlorid vermişdi. Onun 1 mol çöküb 1 hissəsi qalıb azalıb qısası. Azalan deməli bu olacaq xlor mənfi, amma hidrogenin dünya qulağınıdır. Hidrogendə budur. Ha indi bizə deyir ki, qrafikə sən hansı asidliklər anionlara aiddir. Tamam, anionlar nə idi? Mənfi yüklü ionlardır. Ona görə düzgün cavabımız olacaq 2 və 3. Keçək e, 123-cü suala. Dərsçilər mis ki sulfat və natrium hidroksid məhlulları arasında gedən reaksiya qısası ion tənliində əmsallar cəmini müəyyənləyin. Yazıram mis 2 sulfat, kuprum SO4 və natrium hidroksid natrium oh dəyərli şagirdlər bunlar da yerini dəyişsəy natriumla kuprumun bunların arasında çökmə ehtimalı olan maddə kuprum oh2-dir. kuprum oh2 təbi e, e, burdan anlacaq deməli kuprum oh2 və natrium keso4 baxın bu maddə alınacaq. natrium kesodur çökmə deyilik kuprum oh2 çöküntüdür. kuprum oh2 çöküntüsünün də tərkib hissəsi nədən ibarətdir? kuprum 2 müsbət və 2 dənə oh mənfi birləşərək kopriyum o h içini əmələ gətiribdi. Hə, burada e, qısa yol tənliyi də əmsallar cəmi 1 2 və 1, yəni 4 olacaq. Bu şəkildə sonra e, 120 də məhz düzgün cavabımız olacaq 4. E, 124-də burada da çöküntü olma ehtimalı, çöküntü olmayacaq, su olacaq. Niyə? Çünki bu reaksiyanı yazsaq baryum e, o h 2 dəfə, üstünə gəlirəm h no3 Buradan alınacaq barium NO3 2 dəfə, 2 bunun çökmütə alınma e, olma ehtimalı qətiyan yoxdur və 2 dənə su molekulu alınacaq. Burada 2 atacaq. E, deməli, e, qısacası bizim maddəmiz su olacaq, dissosiasiya etməyən maddə. Onun da tərkib hissəsi H müsbətdən və OH mənfidən ibarətdir ki, bunlar da əmələ gətiriblər. HOH-ı. Əmsallar cəmi 1 1 1-dir. Ona görə də düzgün cavabımız olacaq 3 ə 124-cü sualda 125-ci sualda da tam tamına eynisidir. Bunların arasında da çöküntü yox, su olacaq. Suyun da tərkibini burada yazmışıq. Yenə də burada üçüncü cavabımız 3'dür. Nəhayət sonuncu sual bu yarım bölmədə. Deməli uyğunluğu müəyyənlin təyin olunan ionlar. NH4+ dəyərlərdə NH4+ -də OH ilə təyin edilirlər ki, burdan da NH3 amoniak qazı ayrılırdı. Yəni 1-ə uyğundur deyəcək B variantı. E, sonra S-i nə ilə təyin edə bilərlər? E, həm sinklə, həm kupliumla təyin edə bilərlər. Qara rəngli bir çöküntü alınacaq. Yəni 2-yə nə uyğun gəlir dəyərlər? A və C uyğun gəlir. Nəhayət 3-ə də baryumda təyin edilir SO4-nən ki, burada da ağ çöküntü alınacaq. 3-ə də olacaq D variantı sası B2-yə, A C 3-ə də D variantı uyğun gəlir. Dərs şərhləri diqqətinizə görə təşəkkürlər.